İrşad Tofiq oğlu Məmmədov 1976-cı ildə Bakı şəhərində anadan olub. 1990-cı ildə Bakı Kommersiya Texnikumuna daxil olub. Lakin digər tələbə yoldaşlarından fərqli olaraq, texnikumun bitməsinə bir il qalmış könüllü şəkildə orduya xidmətə yollanıb. 1994-98-ci illər ərzində Azərbaycan ordusunda xidmət edib. Xidmətini başa vurduqdan sonra 1999-cu ildə yarım qalmış təhsilini bitirmişdir. 2002-ci ildə Göyəzən adlı daşınmaz əmlak firması açıb və 2013-cü ilə dək müdiri olub. 2012-ci ildə ona məxsus olan 2 mənzil İbrahim Nehrəmli tərəfindən mənimsənib. Ərşad Məmmədov 7 ildir ki, öz haqları uğrunda İbrahim Nehrəmliyə və hakim ailəyə qarşı mübarizə aparır. 2014-cü ildə o, prezident aparatı qarşısına yorğun döşək gətirərək orada yaşayacağını bəyan edir. Polislər onu 3 az yaşlı övladının gözü önündə döyüb barmağını qıraraq 9-cu polis bölməsinə aparır. Daha sonra Elşad ağzını tikərək 8 gün etiraz aksiyası keçirir. 2015-ci ildən isə Elşad övladları ilə birlikdə İsveçrədə mühacir həyatı yaşayır. O, bugünə kimi Avropada 10 aksiyası ilə gündəmə gəlib. Ailəlidir, 3 övladı var. Salam, dəyərli bəy. Salam, hər vaxtınız xeyir. Sizin Azərbaycandan Avropaya köçmək kimi lüksünüz hardan yarandı? Avropa, bildiyiniz kimi, dünyanın dağılmış ölkələrindən biridir və mən gəldim bu Avropada olan bu biabırçıqların hamısının Azərbaycan mətbuatı vasitəsilə, sizin azadlıq vasitəsilə, kanalı vasitəsilə çatdırım ki, yəni bu Avropa dağılır və biz bu dağıntıları istəyirik Azərbaycanda işıqlandıraq. Avropanın özünün yetərincə müstəqil kanalları var da, siz buna niyə gərək görürsünüz ki? Bu bizim elə irəlidə görəcəyimiz işlərdir və Avropanın kanallarına çıxma yolları axtarırıq və çıxacaq. Və bu haqda Azərbaycanın istəklənməyini Avropada biz tanıdacaq Azərbaycanı, bacarlığımızı. Konkret hansı işləri görmək fikrindəsiniz? Konkret, məsələn, ayın 24-ü iyulda biz Aşbağın qarşısında Əliyevləri və Paşayevləri tanıdaq aksiyasını keçirdik, hüquq müdafiəsi İmdadi İskəndərli ilə. Və biz Səməd Seydov tuta bilmədik, Səməd Seydov İlham Əliyev kimi yenə də qaçdı, gizləndi. Çünki mən 3 dəfə prezident aparatında olmuşam, İlham Əliyev gizlənib. Yəni, onun millət vəkilləri də insanlardan gizlənir. Yəni, bunlar ancaq ailə və klanın maraqlarını güdürlər. Yaxşı, deyirsiniz bu qaçır, bunun sürətini isə də ölçə bilmişsiniz. Valla radara da düşmürlər, elə gedirlər ki, heç görmək olmur, yəni görə bilmədik. Arxa qapıdan gedib, girib çıxırlar, deyirlər. Aydındır. Bəs Azərbaycanda hansı problemimiz olub sizin? Azərbaycanda 2012-ci ildə Arif Paşayevin oğulluğu, hansı ki İbrahim Nehrəmli hər yerdə deyir ki, Arif Paşayev mənim dədəmdir, Kirişamlı, Axsaqqalımdır. Arif Paşayevlə İbrahim Nehrəmli bir yerdə və İbrahimin bacanağı Avesta şirkətinin şöbə müdürü Emin Tağıyevlə bir yerdə 2012-ci ildə mənə və ailəmə 3 körpə evladıma çatan 2 mənzili dələduzluq və hədə qorxu yolu ilə əlimdən alıblar, saxta məhkəmə qərarları ilə bir yerdə. Həmin məhkəmələrdə özünüz iştirak eləmişsiniz? Şəxsən iştirak eləmişəm və məhkəmələr mənim haqlı olduğumu da mənə bildiriblər. Hətta apellyasiya məhkəməsinin hakimi Xuraman Məhərəmli sənədlərimi görüb, Nəsimi məhkəməsində mənim iştirakım olmadan güya məni çağırıblar məhkəməyə, getməmişəm. Nəsimin məhkəməsinin hakimi Səyyad Qafari mənim iştirakım olmadan evlərimi ləğv eləyib və mən məcburiyyət qarşısında qalıb apellyasiya məhkəməsində vermişəm. Xuraman Məhərrəmli apellyasiyanın hakimi və mənim qanuni sənədlərimi görərək deyib ki, bu vətəndaşın əlində qanuni sənədlər var. Bu bazarda 1 kiloqram alveri deyil deyən adam sonradan pul aldı, rüşvət aldı ya tapşırtdırdılar. Yəni o da saxta qərarı qüvvədə saxladı. Sonra Ali Məhkəmənin plenumuna kimi gedib çıxmışam. Ali Məhkəmədə məsələn Qəhrəman Allahverdiyev, o da ədalətsiz qərarı qüvvədə saxladı. Sonra şəxsən məni Zakir Qaralov, Dusioğlu tapşırdı Ali Məhkəmənin plenumuna. Oranın Ali Məhkəmənin sədri Ramiz Rızayev, Nehrəmli, İbrahim Nehrəmlinin kətçisi. Yəni, o da ədalətsiz qərarı qüvvədə saxladı. Yaxşı, bu Dusioğlunun sizdən istədiyi nədir Zakirdən gedir söhbət?
Zakir Qaralov Duysoğlu şəxsən məni iki dəfə qəbul edib, məni haqlı sayıb. Yəni, mən Azərbaycanda etiraz aksiyalarım çox olub, onları da burada Avropada davam etdirirəm, haqqım bərpa olunmayana qədər. Zakir Qaralov şəxsən məni iki dəfə qəbul edib, haqlı sayıb. Şəxsən məni Ali Məhkəmənin plenumuna da Zakir Qaralov yönətmişdi ki, orada Şəlalə xanım var, səni tapşırmışıq, iş sənin xeyri olacaq. Lakin İbrahim Nehrəmli, maşinlik, Zakir Qaralovdan və dövlətin qanunlarından üstün çıxdı. Belə çıxır ki, pul Azərbaycanda hər şeyi həll edir. Belə çıxmır, elədir. Yəni, ailəyə, klana yaxın olan adamlar istədiyi evləri də alırlar, binaları da sökürlər, torpaq sahələrində, MTK-larda bu saat yüzlərlə, minlərlə, yox, 10 minlərlə insanın evləri əlindən alınıb. Hamısı saxta məhkəmə qərarları, bütün insanlar prezident aparatına gedir. Mən özüm şəxsən 3 dəfə prezident aparatının qarşısında olmuşam. Yorğan döşəklə sonuncu dəfə aksiya etmişəm və polis orada yatacam deyə aksiya etmişdim. Prezident aparatının qarşısında mənim 3 körpə evladımın gözünün qarşısında Yezidi Kürt və erməni polislər döyərək apardı polis bölməsinə və mənim barmağımı sındırıblar. 7 ildir barmağım işləmir. Bu haqda bütün mətbuat yazsa da mətbuatı zəlil gününə qoymuş 90-cı illərdə Bakıya gəlib, sosiskanın salafanı ilə yiyən Əli Nağıyev bugünə kimi susur. Əli Həsənov bağışlayır. Yaxşı, siz bu adamdan pulunuzu istəyirsiniz, haqqınız olanı istəyirsiniz, adam da vermək istəmir. Prinsip aparır mənə. Bəs bu işin axırı nə olacaq? Axırı olacaq ki, Əliyev və Paşayevləri, hansı ki bu dələduza maşinlikdə krişalıq eləyirlər, Arif Paşayev, İlham Əliyev və Mehriban Əliyev var. Necə ki, Avropada tanıdıram. Aksiyalar eləyirəm. Aksiyalarımın ardı arası durmayacaq və bütün bu hökumət binalarının qarşısında İsveçrədə, Almaniyada, Fransada, yəni mən elə bir yerdə yaşayıram ki, mənim yaşadığım ölkə bütün ölkələrə yaxındır. İtaliya bir tərəfdən, bir tərəfdən Fransa, bir tərəfdən Almaniya, İsveçrənin özü. Yəni hökumət binalarının qarşısında belə aksiyalarımı davam etdirəcəm. Bəlkə hökumət binalarının qarşısını yerində yaşasınız. Məsələn, bunu dünya mətbuatına çıxarmağa bu problemi fikirləşmişsinizmi bu haqda? Dünya mətbuatına, yəni deyirəm, bayaq da dedim, çalışdığım qədər yəni əlaqələri gücləndirib, əhatələndirib, yəni İsveçrə kanalına, Almaniya kanallarına, Fransa kanallarına çıxartmağı yəni fikirləşmişəm, yəni inşallah onları da eləyəcəyik. Dəyərli bəy, siz bu yaxınlarda miting keçirmişdiniz Strasburqda. Onun tələbi nə idi? Nə üçün keçirmişdiniz, kimlə keçirmişdiniz? O haqda məlumat verin zəhmət olmasa. Mən mətbuatdan, Facebook üzərindən elan etmişdim ki, Aşbanın açılış günü, yay sessiyası günü biz orada aksiya eləyəcəyik. Müdafiəsi Vidadi İskəndərli bəylə birlikdə və sözümü tutdum etdim. Və Aşba parlamentine gələn bütün millət vəkillərinə, deputatlara broşurlar paylandı, vizitkalar paylandı. Hansı ki, onun üzərində İlham Əliyev, Heydar Əliyev və Mehriban Əliyevan şəkilləri var. Və üzərində Di Familia de Diktatorum, yəni diktatorlar ailəsi və biz onu tanıtdıq və tanıtmağa davam eləyəcəyik. Ən maraqlısı bilirsiniz nədir, dəyəri bəy? Yəni, bu haqda mən MT-nin e-mail poştuna, Daxili İşlər Nazirliyinin e-mail poştuna, prokurorluğun, baş prokurorluğun e-mail poştuna, bunların çox öndə olan Real TV-nin Facebook üzərindən, Messenger-inə, etdiyim aksiyalar haqqında qabaqcadan yəni bunları xəbərdarlıq eləyirəm. Lakin bunlar hamısını bilərəkdən heç bir nəticə görülmür, heç bir qarşısı alınmır. Yəni İbrahim Nehrəmli dövlətdən o qədər yüksək və hündürdə dayanır ki, bugünə kimi bu qədər aksiyaların, Azərbaycanda etdiyim aksiyaların, burada etdiyim aksiyaların heç bir nəticəsi olmur. Və bizi ermənilərə işləməkdə və bizi qərbdən maliyyələşirik deyə günahlandıran insanlara deyirəm ki, yəni biz Azərbaycanda, mən şəxsən özüm 4 il Qarabağ ordusunda qulluq eləmiş, Azərbaycan ordusunda qulluq etmiş adamım. Mənim dünyasını dəyişmiş qardaşım Qarabağ qazisi olub, hansı ki öz evimiz ola-ola kirayə yaşadığı mənzildən son mənzilə yola salındı, mən ora gedib iştirak eləyə bilmədim. Yəni ermənilərə işləyən birbaşa bu hakim, ruslara işləyən, qərbə işləyən bunlardır. Kilsələri Avropada təmir elətdirən Əliyevlər ailəsidir. Ruslara milyardlarla pul yatırım yatızdıran, Avropada restoranlar, otellər aldıran, bütün pulları ölkədən çıxardan Əliyev və onun ətrafındakı olan kriminal
məmurlardır. Yəni, amma suçlayanda bizi haqqımızı tələb etdikcə bizi Avropaya ya ermənilərə işləməkdə təqsirləndirirlər. Və prezident aparatını idarə edən Fuad Ələsgərov və ermənilərin kürəkəni Ramiz Mehdiyev, hansı ki birbaşa Ramiz Mehdiyev ermənilərə işləyir, yəni bu adamın həyat yoldaşı ermənidir. Və onun 80-dən çox yaşı var. Bugünün bu yaşı çox olmağına baxmayaraq bu gün də nazirləri də o təyin eləyir, polis rəislərini də, icra başçılarını da. Yəni bunun qarşısını alan yoxdur. Və mən bir daha vurğulayıram ki, haqqımı bərpa etməyənə dək nəinki İsveçrədə, Fransada İlham Əliyevə səslənirəm. İlham Əliyev, mən səni Davosa gələndə Davosda tutacam. Və orada sənə sözümü deyəcəm. Bu gün Səməd Seyidov qaçdı, gizləndi. 3 dəfə də prezident aparatına gəlmişəm. Məni oradan döyüb polislər aparıblar. Amma Avropada mənim qabağımı heç kim ala bilməyəcək. Mən icazəli mitingimi alıb, izinini alıb Davosda səni tutacam İlham Əliyev. Deyirlər İlham Əliyev yaxşıdır, ətrafı pisdir. Sənin ətrafın hamısı pisdir. Bir mənalı şəkildə. Sənin ailən Arif Paşayev. Sən islahatları ailəndən başla. Arif Paşayevdən. Hansı ki o dələduz və maşenik İbrahim Nehrəmliyə xırış alıq eləyib. Və sənin təyin etdiyi nazirləri, prokurorları, məhkəmələri hamısını süsdürür. Üzr istəyirəm bəy, dediniz tutacağım səni. Tutub nə edəcəksiniz? Tutub ona Azərbaycanlı olan həqiqətləri başa salacağım. Yəni bu adam oturur maşına, pambıq sahələrinin içərisində gedir, asfaltın üstündə dayanır. Bu hər yer bunun üçün asfalt gözəl çiçəklənir. Trollar yazır ki, İlham Əliyev hər yeri çiçəkləndirib. Bu hər yeri gül çiçək görür. Yəni öz getdiyi yoldan başdan qırağa çıxır. Qulaq asmaq istəməsəniz olacaq bəs. Qulaq asmaq istəməsə demişdim indi tıb boynuna qulağına qışqıracağam ki, bas belədir vəziyyət. Necə qulaq asmır? Orada qulaq asmır, burada qulaq asmır. Harada qulaq asacaq? Və dərdimizi siz də inanırsınız ki, həqiqətən ölkədə baş verənlərdən İlham Əliyevin xəbəri yoxdur. Mən onu çox çox yerdə demişəm, yenə deyirəm. Yəni İlham Əliyev əhlikəf bir adamdır. Bu adam yiyib içib, gəzən, kef görən adam olub. Yəni İlham Əliyev alver eləyəndə mən 4 il orduda olmuşam. Və burdan bir daha deyirəm ki, bu işlərin arxasında birbaşa ermənilərin kürəkəni Ramiz Mehdiyev dayanır, prezident aparatının rəhbəri Fuad Ələsgərov dayanır və mətbuatın başında dayanan Əli Həsənov dayanır. Yəni bu klanlar İlham Əliyevə çatan hesabı verirlər və özləri də Azərbaycanın sərvətini talayırlar. Yəni kimi istəyirlər tutdururlar, hansı zavodu, fabrik istəyirlər insanların əlindən alırlar. Arif Paşayev də bunlara aiddir. Yəni kimin evini, eşiyini istəyirlər? Məhkəmə və prokurorluq saxta ölüm hədələri ilə hər şeyi əllərindədir. Yəni bunları şəxsən İlham Əliyevə deyəcəm. Ya xəbəri yoxdursa olacaqdır. Yəni siz də deyirsiniz, yeyib içən olan yaman olmaz. Elədir. Yəni bu adam çox gəlir ölkələri şəxsi təyyarəsində, özü də ailəsi də milyardları var. Dubayda evləri var. Arif Paşayev Moskvada Medvedevin bağının yanında akademikdir bu adam. Nəvəsinə 30 milyonluq ev bağışlayır, torpaq sahəsi bağışlayır. Arif Paşayevin hardandır bu qədər pulu? Yəni bu Heydər Əliyev fonduna yığılan, bu qara kassaya yığılan pullar, milyardlar, hansı ki nazirlərdir, polis rəisləridir, icra başçılarıdır, ora aylıq haq verir. Bunlar birbaşa qara kassaya ailəyə gedən pullardır yəni. Bunun hesabı nə olur? Siz o qara kassaya nə olsa pul atmışsınız? Mənim elə 355 minim o qara kassaya gedib, Arif Paşayev aparım da ora. Qara kassadadır mənim 355 minim, amma mən onu oradan çıxardacam. Bəs yaxşı, siz Arif Paşayevi dediniz, başqalarını dediniz. İlham Əliyevin özündə o qədər milyardlar ardandı ki. İlham Əliyev biznesmendir də, ailə Azərbaycan ölkəsini öz dükkanları kimi çalışdırırlar. Neft bunların özlərindir. Heydər Əliyev gələndə Naxçıvandan, Rusiyadan gələndə gətirib. Neft bunların, sərhəd bunların, gömrük bunların, sokarlar bunların, nazirlər hamısı onlara işləyir. Səhiyyə naziri, maliyyə naziri, vergilər naziri, daxil işlər naziri, MT-nin naziri, bütün hamısı Naxçıvanlıları yığıblar. Bu hamısı and içəndə dövlətə, millətə yox, ailəyə sadiq olduqlarını bildirirlər və ölkəni talayırlar. Və buradan 10 milyonluq Azərbaycan xalqına səslənirəm ki, nə qədər kimi siz oturub baxacaqsınız ki, hansısa nazirin, hətta JEK müdürünün belə milyonları, milyardları var. Bahalı maşınları, lüks həyatları, Avropada evləri, eşikləri, özləri maliziyə Avropaya gəlirlər gəzməyə
Amma siz çörək pulu tapa bilmirsiniz. Bitişə çörəyə möhtac qalmışsınız, pensiyaya möhtac qalmışsınız. Və deyirsiniz ki, şükür bugünümüzə. Nəyə görə? Bu neft də bizimdir, sərhədlər də bizimdir, qızıl da bizimdir, pambıq da bizimdir. Hamı bir yerdə haqqını tələb eləsə, vallahi bunlar qaçıb gedəcəklər. Siz özünüz bir haqlar demədiniz, bunlar öz malıdır. Öz malıdır. Bəs ona deyirəm ki, yəni öz malı kimi istifadə edirlər. Biz də durub, yəni biz demirəm, bir neçə nəfər haqqını tələb eləyir, mübarizə aparır. Yəni yerdə qalan milyonlara deyirəm ki, yəni hamı bir yerdə haqqını tələb eləsin. Aydındır, təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun.